Van Musiqi Kolleci tələbələrinin Ordubad rayonu ərazisindəki Babək qalasına yürüyüşü təşkil olunub. Bildirilib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2017-ci il fevralın 10-da imzaladığı sərəncamla təsdiq edilmiş Akademik Həsən Əliyevin 110 illik yubileyinin Naxçıvan Muxtar Respublikasında keçirilməsi ilə əlaqədar tədbirlər planına əsasən silsilə tədbirlər keçirilir. Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Ali Məclisin sədri yanında Gənclər Fondu, Hava və Ekstremal İdman Növləri Federasiyasının birgə tədbirlər planına uyğun olaraq gənclərin Akademik Həsən Əliyev adına Zəngəzur Milli Parkının ərazisində yerləşən Babək qalasına yürüşü də bu silsilə tədbirlərdəndir. Yürüyüşə başlanmazdan əvvəl gənclərə Zəngəzur Milli Parkının yaradılmasının məqsədi, həmçinin buradakı flora və fauna nümunələri haqqında məlumat verilib. Bildirilib ki, ərazinin özünə məxsus iqlimə, relyefə və digər fiziki coğrafi xüsusiyyətlərə malik olması burada müxtəlif növ heyvanların, o cümlədən endemik növlərin qorunub saxlanılmasına imkan verir. Həmçinin parkda ekoloji monitoringin həyata keçirilməsi, əhalinin ekoloji cəhətdən maarifləndirilməsi və turizm üçün əlverişli şəraitin yaradılması daima diqqət mərkəzindədir. Biləb kəndinin giriş hissəsindən Babək qalasına qədər keçirilən yürüyüşdə gənclər füsunkar gözəllikləri maraqla seyr edib, təbiət mənzərələri, fauna və flora ilə tanış olublar. Uzun və maraqlı yürüşün ardından qalaya çatan gənclərə Babək qalası haqqında məlumat verilib. Bildirilib ki, xalq qəhrəmanı Babək vaxtı ilə bu qalaya sığındığından qala onun adı ilə adlandırılıb. Qala həmçinin Muxtar Respublikamızda yonulmuş daşdan inşa olunan 2-ci, 14-cü əsrlərə aid nadir tarixi abidələrdəndir. Sonda yürüyüş iştirakçılarına hədiyyələr verilib. Gənclərə Akademik Həsən Əliyev adına Zəngəzur Milli Parkının təbiət abidələrindən bəhs edən buketlər paylanılıb. Bu tədbirin keçirilməsində əsas məqsəd ekoturizmin, həmçinin təbiət və tarixi abidələrin gənclərə təbliğ etmək, onların Naxçıvan Muxtar Respublikası ərazisində mövcud olan zəngin bitki və heyvanat aləmi haqqında ətraflı məlumat verməkdən ibarətdir. Şahmərdən Əhmədli, İlham Vəliyev, Xəbərlər.